Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Elin Süleymanov həmvətənlərimizə müraciət eləyib. O, Amerika Birləşmiş Ştatlarında yaşayan soydaşlarımızı erməni təxribatlarına görə təmkinli olmağa və qanun çərçivəsində hərəkət eləməyə çağırıb. Bununla bağlı daha ətraflı elə cənab səfirin özündən məlumat almağa çalışacağıq. Salam cənab səfir, hər vaxtınız xeyir olsun. Salam, salam xanım. Bu müraciətin məqsəd və səbəbləri haqqında zəhmət olmasa məlumat verərdiniz. Çox sağ olun. Bildiyiniz kimi son günlərdə erməni radikalların dünyanın hər yerində, o cümlədən ABŞ-də təhribatları kəskin şəkildə artmaqdadır. Və əslində onların əsas məqsədi haqlı olan Azərbaycan icmamızı haqsızlığa çəkməkdir və təhribatlara çəkməkdir və sonra da Azərbaycana qarşı bu təhribatlardan, onların nəticələrdən istifadə etməkdir. Ona görə biz bir daha bütün bizim soydaşlarımıza, vətəndaşlarımıza müraciət edərək xahiş edirik, çox təmkinli olsunlar, olduqca tədbirli olsunlar və bu kimi təhribatlara uymasınlar. Bu xüsusdə mən bizim birinci vitse-prezidentimiz Mehriban xanım Aliyevanın çox vacib və önəmli müraciətinə diqqət etmək istəyirəm. Biz onunla paylaşmışıq bu müraciəti ABŞ-da və mən bir daha istəyərdim ki, hər bir soydaşımız onunla yaxından tanış olsun, orada dəyərli fikirləri nəzərə alsın və onlara əməl etsin. Həqiqətən də bugün bizim xaricdə yaşayan soydaşlarımız erməni təhribatlarından, erməni radikallarla mübarizəni mütləq şəkildə hüquqi müstəvidə, eyni zamanda qanun çərçivəsində Konqres və digər dövlət qurumlarının təmaslarda və mətbuatla mərifçilik yolundan aparılmalıdır. Biz açırdığım Amerikada, ən azı Amerikada və indi görmüşük, digər yerlərdə, Avropada və MDB məkanlarında erməni radikal qrupların tərəfindən Azərbaycan olsun diplomatik missiyaları, olsun vətəndaşlarımıza kəskin təhlükə var. Və bizim ən əsas məqsədimiz odur ki, heç bir vətəndaşımıza, heç bir soydaşlarımıza heç bir həsərət törədilməsin, heç bir ziyan gəlməsin və onların təhlükəsizi təmin olunsun. Ona görə yenə də demək istəyirəm ki, səfirliyin 24 saat fəaliyyət göstərən qaynar xətti var və biz müraciət edirik bir daha bütün bizim soydaşlarımıza, vətəndaşlarımıza hər hansı bir şübhə ya da təhlükə yaransa xahiş edir bizimlə dərhal əlaqə saxlayın və bu məsələdi bizimlə müzakirə edin. Təşəkkür edirəm, cənab səfir. Bir də diqqətinizə bir şey çatdırım. Siz bir qədər öncə hüquq müstəvisi çərçivəsində həll olunmalıdır dediniz. Ermənilər tərəfindən təzyiqə məruz qalan soydaşlarımızı hüquq çərçivəsində daha hansı addımları atmağı məsləhət görürsünüz? Zəhmət olmasa bu barədə də fikirlərinizi bölüşərdiniz. Sözsüz ki, ABŞ-da bilirsiniz ki, müxtəlif ştatlar var, müxtəlif hüquq sistemləri var, müxtəlif yurisdiksiyalar var. Ona görə də mütləq şəkildə öz əraziyə görə olan hüquq mühafizə orqanlarının təmas saxlasınlar və onları müraciət etsinlər. Eyni zamanda biz yenə də deyirik ki, bizimlə mütləq əlaqə saxlasınlar, olsun səfirliklə, olsun Los Angeles-də yerləşən və 13 qad ştatlarda konsulluq məsuliyyət daşıyan Los Angeles-ki baş konsulunun əlaqə saxlasınlar ki, biz də bu məsələyə orada dəstək olun. Təşəkkür edirəm, cənab səfir. Son olaraq, bugün ölkəmizdə daha çox aktual olan bir sualı sizə vermək istəyirəm. Bu günlərdə Amerika Birləşmiş Konqresində Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğal edilməsinə dair düzəliş qəbul edildi. Bunun ölkəmiz üçün əhəmiyyətiniz zəhmət olmasa qeyd edərdiniz. Çox doğru söylədiniz. Konqresin nümayəndələr palatası Milli Müdafiə Qanununa iki düzəliş daxil etdirdi. O da bu iki düzəliş Azərbaycanın
Azərbaycanın maraqlarına uyğundur və bu bilirsiniz, sözsüz ki, Cənab Prezidentimiz İlham Əliyev tərəfindən aparılan düzgün və balanslı xarici siyasətin nəticəsidir. Sözsüz ki, bugün Azərbaycan haqqı sözü dünyanın hər yerində tanınır. Biz də onu görmüşük BMT-də, görmüşük qoşulmama hərəkətində, Avropada və bugün ABŞ Konqresində də eyni şəkildə biz Azərbaycan haqqı haqq olan sözünü çatdırırıq Konqres üzvlərinə və o bu bizim sözümüz bugün eşidilir. Bu da böyük Azərbaycan üçün böyük bir diplomatik uğurdur və mən yenə də deyirəm ki, bu Cənab Prezidentin tərəfindən aparılan uğurlu xarici siyasətin bir təcəffüdür. Təşəkkür edirik, Cənab Səfir, ətraflı məlumatınız üçün. Çox sağ olun.